Derslerin başlanmasına biraz kalmış. Mektebin qabağına o kadar maşın yığılır ki, deyirsən bura mektep yok, nazirlikdir. Ama bakırsan ki, maşından düşenler uşağım uşaqdır. Bu uşaqlar tənəffüslərdə bir-birlərinə valideynlərinin xaricdən getirdiği şeylerden, avtomobildən, bağdan, magnetofondan söhbət açırlar. Sonra da uşaq evə gəlib soruşur. Ata, bəs bu şeylerden bizim niyə yox? Kaş sizin oğlunuzun nə maşını olaydı, nə magnetofonu, amma biləydi ki, atası namuslu adamdır.